Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Azərbaycan və Ermənistanın sərhəd delimitasiyası üzrə dövlət komissiyalarının noyabrın 30-unda keçiriləcək görüş yerinin adı açıqlanıb. Bu haqda Ermənistan Başnazirinin müavinin ofisi xəbər yayıb. Qeyd edilib ki, Azərbaycan və Ermənistan Başnazirlərinin müavinləri Şahin Mustafayev və Mger Qriqoryan sərhəd delimitasiyasını əhatə edən məsələləri Qazaxda müzakirə edəcəklər. Fikrimizi cəmləyəcəyimiz nöqtə görüşün keçiriləcəyi məkanın Qazaq olaraq seçilməsidir. Diqqət etmək lazımdır ki, görüş məhz Azərbaycan torpaqlarında baş tutur. Delimitasiya komissiyalarının bu dəfəki müzakirələri əsas olaraq Qazaxın 7 kəndinin Azərbaycana qaytarılması məsələsinin razılaşdırılması üçün kəşfiyyat xarakteri daşıyır. Danışıqlar Pekinin Qazaq orbitinə çıxarılması, yəqin ki, elə Azərbaycanın öz təşəbbüsü və şərtidir. Bu, Azərbaycanın 7 kəndi yenidən öz ərazi suverenliyinə daxil etməsi paradigmasını müəyyən edir və bir növ elə birbaşa hadisə yerində yerli şərait öyrənilir. Ancaq bu o demək deyil ki, görüşdə fərqli delimitasiya istiqamətləri, Naxçıvan, Kəlbəcər, Laçın, Daşkəsən, Zəngilan, Qubadlı, Tovuz müzakirə predmetinə gətirilməyəcəklər. Düzdür, bir müddətdir davam edən gərginlikdən sonra Azərbaycanla Ermənistanın bir görüşdə yekun nəticə əldə edəcəyi ehtimalı azdır. Amma açıq qalan məsələlərin aydınlaşdırılması, kənar oyuncular olmadan iki tərəfli formatda həll baxımından yaxşı bir örnək rolunu oynayır. Görüşdən nəticə çıxmaya bilər, ancaq inandırıcı səslənmir ki, sırf bu müzakirələrdən sonra Bakı alternativ əməliyyatlar taktikasını işə salsın. Bunun üç izahatı var. Birincisi, Azərbaycan regiondakı həssaslığı ciddi təhlil edir və özünün provokasiyaya cəlb olunması üçün qurulan oyunları yaxşı başa düşür. İkincisi, delimitasiya komissiyaları texniki məsələləri aydınlaşdırır. İndiki mərhələdən əsasən də xəritələrin müəyyən olunması daha aktualdır. Üçüncüsü, delimitasiya komissiyaları bir neçə görüşdən sonra yekun qərar çıxarmalı və bu qərarları dövlət rəhbərlik aparatlarına təqdim etməlidirlər. Bundan sonra isə veriləcək qərarlar iki istiqamət üzrə inkişaf edə bilər, qarşılıqlı razılaşma üçün konstruktiv meyarlar üstünlük təşkil etsə, ilk etapda sülh müqaviləsi üzrə delimitasiya məsələsində razılıq əldə edilə bilər. Ermənistan ənənəvi siyasi hiləgərlik texnologiyasını davam etdirsə və Bakı danışıqların mənasız olduğunu mütləq mənada müşahidə etsə, delimitasiyanı alternativ üsullarla həyata keçirəcək. Ancaq bu, yuxarıda qeyd etdiyimiz kimi bir görüşün nəticəsində veriləcək qərarlar deyil və çox şaxəli strateji analizlər tələb edilir. Sərhədlərin müəyyənləşməsində tam funksional həll mexanizmini ərsəyə gətirmək üçün delimitasiya komissiyalarının Qazaq raundundan sonra da görüşlərinin davam edəcəyini söyləmək olar.